məsəyi mən də bu günkü günə görə minnətdarlığımı bildirirəm. Qonaqlara xoş gəldin deyirəm və bu tədbiri iştirak edəcəyiniz minnətdarlığımı bildirirəm. Allah sizi bundan xeyirləşdir etsin. Burada məlumatlar verildi, yazılardır. Demək olar ki, Zikrullah haqqında məlumat çoxdur. Hamımız da o məlumatlardan bir istifadə edirik. Həm Zikrullahın, burada siz də qeydiniz, Zikrullahın ailəsi Ruhani ailəsi olur. Atası Fethullah Ruhani olur. Oğluna Fethullah yazılır. Axund da o, qardaşı da onun, yəni ki, Axund Kamiya olur. Böyük qardaşı Axund Kamiya olur. Deməli, və bu da nəzərdən mən onun qardaşı Axund Kamiyabın haqqında bir neçə il bundan qabaq 1996-cı ildə Uzunları Məşəqəli Məscidində bir böyük məclis 125 illik qeydirildi. Sibirə olayın 37-də Axund Kamiyabı Sibirə sürgün edirlər. Deməli, sonra Bağçada olan evləri 206 nömrəli məktəbin yanındakı səhv eləmirəmsə 229 nömrəli Bağça olan evləridir. Öz müşkləri qoyulur. Siz qurulunda Həcə Məhəmməd İlin qonşusudur. Bunların da xatirləri var, saqqalları var. Yəni bu ailə, ona görə də bunların ilk uşağından Siddi Ruhunda şəbik tamaşalardır. Biz bilirik ki, Məhərrəmi günlərində şəbik tamaşaları qoyulmuş. Onun çox həvəskarmış. Gənc yaşlarında şəbik tamaşalarında çox bağışlar. Qardaşı Axund Kamiya Cabbar Qaryaqda oldu. Xan Şümsili şəhərdə içəri şəhərdə evləri oldu. Şəhərdə də evləri oldu. Uzunluqda da evləri oldu. Atası həm müəllim olub, həm ədəbiyyatçı olub. Oğlu Fethullah. İlk Füzulidən, Nəsibidən, ədəbiyyata bunları rəğbətləndirən məhz atası olmuşdur. Bu nöqteyi nəzərdən də Siddi Ruhunda şəbik tamaşalarında şairlərin yazdığı rəcəzləri səris oxuyurmuş. Qəsidələri səris oxuyurmuş. O qədər ədəbiyyata maraqlanmış. Və o şəbik tamaşalarından bu rolda özü göstərmişdir artıq cavab gəzdiyində. Və onun qardaşının da elə gözəl səsi olur ki, bütün Azərbaycanın ən gənc edilmiş Cabbar Qaryaqda oğlu Xan Şümsili onun evinə gələnmişlər, yanına necə Kamiyab gəlmişlər bu qardaşının adını, Axund Kamiyab. Gəlib ondan muğam sirlərini öyrənmişlər. Bir dəfə Hacı Hüseynov rəhmətli danışırdı, onun haqqında Rəfah Hüseynov vermiş hazırlamışdı. Mən də kiçik olanda, yedim içəri şəhərdə məsciddə Mirzə Kamiyabın rozasına baxacaqdı. O qədər muğamı dərin bilmişəm. Yəni bu ailə, hələ götürəyə gələk Nadir Axund orada. Nadir Axund o, Siddi Ruhların oğulları olurlar. Qardaşı oldu, Əbdüləhərin oğlu. Nadir Axund o, həm gözəl qıladə ifadəsi, həm gözəl ədəbiyyat müəllimi idi, həm də gözəl rəsmxat müəllimi idi. Hətta onun tələbələri ilə bərdən burada var adamlardan ki, bana da dərsləridir. Gözəl rəsmxat müəllimi, gözəl ədəbiyyat müəllimi Siddi Ruhların qardaşı oldu. Allah rəhmət etsin, Dilruba xanım, deyəsən gedir rəhmətlə. Bir neçə il bundan var Dilruba xanım, onun qısıdır, Nadir. Gəlmiş bizim yanımıza, Nadir Axund olacaqdır, biz bir meclisdə iş görürük, onu xatırsan. Yəni bu insanlar həqiqətən də elm əhlidirlər, həqiqətən də iman əhlidirlər, bunların qəlbində din, vətən, hər tərəfli insanlardırlar. Hətta bunlardan bu Siddi Ruhunda özü kənddə bir aktyor olmayından əlavə sözləri xalq artisti, Azərbaycan xalq artisti, bunlar mən saymıyorum, mən 2 dənə medaldan mübarət edirlər. Biri budur ki, onun bu əməkdə igidliyinə görə, ikinci də Qafqazın azad olması, Qafqazın xilas olması, Qafqazın belə bir medal verilməyə çox əhəmiyyətlidir bütün haqları. Yəni o kənddə təkcə bir aktyorluq yox, kəndə gələndə bir axsaqqal kimi onun küsənləri başlarmış, bir adam toy edilmiş, nişan aparanda onu çağırarmış, özlərine şərəf vermişlər ki, Siddi Ruhunda yetişmişsinə, bu toyda o iştirak edirsin, burada o əyləşdir. Bir axsaqqal kimi də onun böyük hörməti olurdu xalqın içində. Yəni bu ailənin bətnində bir iman olur, bu ailənin daxilində bir
elm oldu, iman oldu. Ona görə də bu insanların, biz uşaq idi, mənim 10 yaşım var idi, qoca kişilər danışırdı, biz də qulaq açırdı ki, Sidqi ruhunda bizə nə idi? Qacarın biz az vaxtı yurdu da. Ağa Məhəmməd Şah Qacarın, Əzmircə sən də axtiyarsan, sən də təmsil edirsən, Allah canı sağlıyorsun, sən də davamçısan, sənin də böyük zəhmətlərin var. Bir süz yaxçı üsullarda, süz sənətimizdir, biz də süz sevirik. Sidqi ruhunda deyir ki, biz uşaq idi, 10 yaşımız var idi. Səhnəyə elə çıxıb ki, birinci cəbirdə oturanına, qorxularına durub qaçırlar. Belə biz ki, o vaxt hamısı təhkişə gəlib ki, elə canlı yaradı o, birinci taban cəbirdə oturanı, biz belə görürük. Mən görməmişim, yaşlılardan yaşamışım. Birinci cəbirdə oturanına onun vahməsindən elə canlı yaradıb ki, zəhmindən qalxıb elə qaçırlar axıya. Bələnçidə bir canlı sənət əsəri yaradıldı, sənət də bahisidir, ucuz insan. Bu nöqtəyə nəzərdən onların haqqında gözəl xatirələr Hazımaya danışdığımız üçün hər gün elektriskada, şəhəri işə gedəndə buna baxırmışlar, görür Sidqi ruhunda elektrisk elemendi, əyləşi görür, cavan qızlar dərsə gedirlər, uşaqlar məktəbə gedirlər, əyyaq üstədə yanırlar, duranmış qızlara yer verərmiş. Cavan qızlara özü bir nəfər sual edir bundan ki, Sidqilə, o vaxt bir bunu da deyim, Sidqə şaxtıq məclisidir. Peyğəmbər Əleyhisselamın vaxtında bir adam güldürən olur, çox güldürülmüş adamları. Çox güldürmüş, cəmaat gəlib şikayət edir bundan ki, Peyğəmbərə, ya Resulallah, günah bu kadar adam güldürməzlər. Bir çağırır, bir öldəsiyyət vermə, qorxutmur ki, çox güldürür adamları. Peyğəmbər çağırtdırır, o nə edirsən, bilirsən, nə edirsən? Cəmaat səndən şikayət edir, yumanistik adam oldu. Çox güldürürsən adamları. Bilirsən sonra sənin cəzanı öldürdür, yox, bilmirəm. Bu dünyada, ahirətdə, qiyamət günündə sənin şəkilinin bir şəkildə olacaq. Deyir Peyğəmbərə ki, ya Resulallah, nə şəkildə olacaq? Deyir ki, belənin böyük dağ boyda olacaq, başında bazı soğan boyda. Deyir ki, ya Resulallah Peyğəmbər, onları mən oruç saniyə qiyamətə alır ki, kamerayla göstərəcəm. Bunu deyəndə Peyğəmbər Əleyhisselam özü də başlayır. Peyğəmbər Əleyhisselam özü də başlayır gülməyə, sonra həmin şəxsə deyir ki, gel, yaxşı edirsən, gel mömin insanları sevindirir, şənləndirir. Yəni, dildə bu hədisdir ki, gəlmişdir. O da cavanlarla cavan, kişilərlə kiçik, bir elektrik eminəndə cavan qızlar durarmışlar, görərmiş durur, öz yerini verir cavan qızlara. Deməli, burada bundan sual edib bir nəfər ki, bunlar, sən burada yaşlısan, axsaqlarsan, bunlar cavan, bunlara görə, bir müslüman yaşar, yumaristik də onlar bundan deyirlər bunu, deyir ki, bilirsin mən nə üçün durmaya, bunlar səndən cavandır, bunlar sən yer verməlidir, sən durursan. Deyir qızlar ki, bilirsin nə ki, mən söhbət edirəm, sizin materialınız mənim anamın materialındandır. Bunu da mən sizə bir anda düzdür, biraz bizim hamısının qəlbində Sidqi ruhlanın məhəbbəti vardır. Hamı kiçikdən böyüdür. Amma bir dənə söz demək istədim. Bizim alimlərimiz, şairlərimiz, yazıçılarımız, harada, hansı bir mövzuda bir söhbət gələn, bundan bir dənə misal dururlar. Allah rəhmət eləsin, Əl-Abbas sakini. Deyirlər, Sidqi ruhlanın atısı da Molla Fethullah, o yüzden məlum olur. Həm məlum olur, həm ədəbiyyatçı olur, həm ruhlanı olur. Deməli, Əl-Abbas Zaki 206-da qəsd edir, çox adam tanıyar onu, müəllimlər, yaxşı tanıyarlar onu, sizin dostumuz idi. Bir gün gəlib mənim yoluna, dedi, bəzi şeirlər yazırdı, Meçidə gəlirdi o şeirlərdən, mənim üçün birinci yazdığı şeirləri götürürdü, mənə təqdim edir ki, birinciliyi sən verir. Bir gün də gəldi, Buzolma haqqında onun bir şeiri var, götürüb verdi mənə. Buzolma, qəzəldir. Yəni, mənim üçün nə maraqlıdır, onu qoydum cümlə, qeyd edirdim. İstəyirəm bir-iki beyt ondan oxuyayım. Buzolmanı vəsf edeyim. Deməli, dənizini, bağını, yolunu, bina, bütün təbiyyətini vəsf edeyim, çox danışır beytlər. Ancaq şəxsiyyətlərindən bir adamın adını çıxırmışam. Bu da Sidqi ruhunda. Çox maraqlıdır, istəyirəm bunu oxuyursuz. Bu mövzuya aid olduğuna görə götürdüm bunu. Olmuşdur əzəldən bizə bir anə buzona, sağlamlığı bəxş edilmiş hər cana. Yay günləri çıx sahilə görcək bu səfani, gənclik həvəsi ruh verir insana buzona. Mavi dənizi, mənzərəsi, ağ həvası, bənzərli gözəlliyi ilə Gülüstanə buzona. Gəl deyə hər bir görənə bağ bəqati, asmış bucağın sevgili məhmanə buzona.
şeirə, qəzələ, musiqiyə, elmə həvəskar, əhli sənətə, olmadı biganə buzanə, hər tazə bina hüsnü ilə gözləri oxşar, düşmüş nə gözəl, bir yeni səhmanə buzanə, övladı kimi ad qazanıb sidqi ruhunda. Buna görə mən bunu oxuyuram. Bir dənə 16-cı var şəxsiyyətlərdə. Övladı kimi ad qazanıb sidqi ruhunda, şöhrət götürüb Azərbaycana buzanə. Çox qəşəng yaradır burada. Bir dənə sidqi ruhunda bütün Azərbaycanın tek bir dənə şöhrət götürüb. Göründü buzanada nə qədər dağılır insanlar olur. Övladı kimi ad qazanıb sidqi ruhunda, şöhrət götürüb Azərbaycana buzanə. Gəl-hagəli bundan sonradır. Bunlar çoxdur, ben büyücü gözüm. Gəl-hagəli bundan sonradır. Zaki buyurdum, sığmaz yıxsan vəsfini aslana buzanə. Çox sağ olun. Allah sidqi ruhlarını rəhmət etsin. Allah zakir rəhmət etsin. Sizin hamınızın özünüzü də hamınızı salamat etsin. Amin.